Akşamınız hayır olsun. Real izleyirsiniz. Haber verdiğimiz kimi dünen ve bugün Türkiye'nin Diyanet İşleri Başkanı Ali Erbaş Şuşa'ya ve sonra ise Ağdam şehrine sefer teşkil etti. Ve biz dünenleri size bildirmiştik. Şuşa şehrinde bir sıra tarihi ve medeni abideler ziyaret olundu. Bugün ise seher biz Şuşa'da Cıdır Düzü'nde olduk ve Türkiye'nin Diyanet İşleri Başkanı Ali Erbaş Cıdır Düzü'nde yüksek sesle hutbeler okudu. O cümleden başçılık ettiği nümayende heyetiyle birlikte oradan Şuşa'ya ve diğer tarihi Azerbaycan topraklarına olar baktılar. Ondan sonra ise biz Vagif məqbərəsində olduq ve məlumat verildi ki, Vagif türbəsində işğaldan evvel poeziya günleri keçirilmişdi ve 28 yıl sonra yeniden o tarih tekrarlandı. Ondan sonra ise Ağdam şəhərinə getdik ve Ağdam şəhərində ilk önce Ağdam Şəhidlər Xiyabanında olduq. Ağdam Şəhidlər Xiyabanında Allahverdi Bağırovun ve o cümleden Xocalı faciəsində şehit olan mülki vətəndaşların məzarları ziyaret olundu. Orada da namazla, orada da deməli dualar oxundu və ondan sonra da Ağdam Cuma Məscidində olduq və bütün Qafqazın Şeyx Allah Şükür Paşazadə və Ali Erbaş o cümlədən Türkiyə nümayəndə heyətinin tərkibində olan alimlər və dini şəxslər də orada namaz qıldılar və dualar oxudular və təəssüratlarını bölüşdü bizimlə Ali Erbaş və təəssüratlarında bildirdi ki, həqiqətən də Şuşada və Ağdamda gördüklərindən çox təəssüfləndi və həmçinin də bir il içərisində burada gedən yenidən qurma işləri ilə bağlı öz fikirlərini bölüşdü və təəccübləndiyini də bildirdi. 30 il ərzində ermənilər həmin ərazilərdə heç bir şey etmədiklərini, lakin Azərbaycan o əraziləri bir ildən sonra işğaldan azad etdikdən sonra bir il müddətinə hansı işləri gördü və o barədə bizimlə danışdı. İndi isə biz Füzuli Beynəlxalq Hava Limanındayıq və Türkiyənin Dayanət İşləri Başkanı Ali Erbaş həmin bu Füzuli Hava Limanından onlar Bakıya gedəcəklər və bildirim ki, Füzuli Hava Limanında oktyabr ayının 26-sında Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Erdoğan və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə açılışı burada olmuşdu və elə onlar dünənlərdə bura gələndə də Füzuli aeroportu ilə bağlı da öz təəssüratlarını bölüşdülər və Ali Erbaş Füzuli aeroportunda da gedən işlər barədə özü də bizim də təəssüratlarını bölüşdüyündə həqiqətən də bir il ərzində burada hansı işlərin görüldüyünü və Azərbaycanın bu ərazilərdə bir il ərzində nələr etdiyinin şahid olduğu üçün çox özünün də həqiqətən də qürur hissi keçirdiyini bildirdi və həmçinin ən çox təsir edici məqamı isə Ağdam şəhərində məzarlar oldu. Təbii ki, o orada ermənilərin qəbirlərdən belə, belə deyək, onlardan belə hansı işləri, yəni ki, necə vəhşilikləri törətməsi ilə bağlı da şahid olduqdan sonra bizə bildirdi ki, həqiqətən də burada ermənilər vəhşiliklər törədiblər və qəbirlərdən də belə qisas alıblar. Və Türkiyənin Dayanət İşləri Başkanı Ali Erbaşın səfəri, Qarabağa səfəri ilk dəfə idi və bu səfərdə dünən və bugün oldu və o səfər də bitdi və biz sizə növbəti gündə həmin o səfərlə bağlı geniş reportajı təqdim edəcəyik. Real izləməkdə qalın.